Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyatı Xidməti yeni avtobus marşrutları ilə bağlı müsabiqə elan edib. Məqsəd sərnişin daşıma sahəsində göstərilən xidmətin keyfiyyəti, təhlükəsizliyi və rahatlığının artırılması, həmçinin marşrutların təhkim edilməsində şəffaflığın təmin olunmasıdır. Şəhərlər arası sərnişin daşıma bazarında rəqabətli mühitin, marşrutların təhkim edilməsində qanunvericiliyin tələblərinin təmini ilə bağlı tədbirlərin davamı olaraq Bakı Masallı, Bakı Lənkəran, Bakı Astara, Bakı Sabirabad, Sabirabad-Bakı və Bakı Horadiz şəhərlər arası müntəzəm avtobus marşrutları müsabiqəyə çıxarılır. İddiaçılar müsabiqədə iştirak etmək üçün tələb olunan sənədləri iyunun 24-ü, müsabiqə təklifləri toplusunu isə iyulun 8-i saat 17-yədək Dövlət Avtomobil Nəqliyyatı Xidmətinə təqdim etməlidirlər. Müsabiqə komissiyasının üzvləri tərəfindən müsabiqə təklifləri toplusu qərarın tələbinə müvafiq olaraq qiymətləndiriləcəkdir. Ən çox bal toplamış iştirakçı anonim şəkildə qiymətləndirmənin nəticəsinə uyğun olaraq müəyyən olunacaqdır. Artıq müsabiqənin qalibi hər bir marşrut, hər bir reys üzrə müəyyən olunduqdan sonra 10 gün ərzində onunla müqavilə bağlanılaraq marşrutun pasportu ona təqdim olunacaqdır.